Salam, hər vaxtınız xeyir, şaglar. Bu videoda biz məcəl və bölməsinin 138-ci sualdan qaldığımız yerdən davam edirik. <coughs> Demək, 138-ci suala baxırıq ki, cümlə is cooked şəklində verilib. Deməli, burada indiki davamlı zaman formasından istifadə olunub. Bu zaman biz is being-dən ya da are being-dən istifadə ya da am being-dən istifadə olacaq. Baxırıq ki, is-dən sonra being verilib, yanlışdır. Is cooked-dığı yanlışdır. Has olmaz, was olmaz, qalır D variantı. Sura is 9-da should not use-dan istifadə olunub. Deməli burada artıq should modal felindən istifadə olunursa uşaqlar, biz bilməliyik ki, modal fellərdə should-dan sonra b-dən istifadə olmalıdır. Don't have olmaz. Should be, should not, be should not, be didn't be olmaz. Deməli B, C, D arasına bax qalırıq. Drivers-la məlum növün cümləsi məçə, yəni bütün adı drivers-dsa, məçhul növdə drivers olmaz. Ə cümləmiz inkarla istifadə olunubsa, biz onu təsdiqə sala bilmərik. Ona görə qalır C variantı. Sonra 140-a baxırıq. 140-da şuddan istifadə olunub. Ə deməli 140-da şuddan istifadə olunub. Yenə modal fer bölməsidir. Yəni biz istifadə olmalıdır. Və variantlara baxırıq ki, burda həddən istifadə olunmaz. Ə should be qalır yəni should yoxdur burada, will have yoxdur, should qalır. Baxırıq, cümlə Helen ilə başlayıb uşaqlar və biz Helen ilə cümləni başlaya bilmərik. Ona görə bu getdi. Daha sonra "d" dedi getdi, qalıb birbaşa "b". D evlər ki, mənə burada Helen ilə başlayıb. Burda baxın fikrinizə, Helen özü gəlir. Burada isə Helenin zərərli və düşmənlə səbətdə, yəni onun sözünü sadəcə Helenə istifadə olunubdur. Sonra iskalifdə baxırıq ki, versiyalara baxırıq. Yəni burada 2 tamlılıq cümlədən istifadə olunur. 2 tamlılığı var. Biz bu məlumdur ki, cümləni iki cümləyə məsəl va bilərik. Bir as, bir də same information var ki, iki tamlılığı formasıdır. Deməli, cümlə feyllə başlamaz. İkinci çıxırıq. Cümlə ya as ilə başlayacaq ya da same information ilə başlayacaq və baxırıq ki, cümlədə istifadə olunub kəndivdə Yəni müdaviələ istifadə olunubdu. Biz bunu can be şəklində verə bilərik. Could had to be verib getdi. Qalır. Ə, baxıram ki, bu can be bir hərtdə omaz. Qalır can be-nənən 1 3 on görə C variantı çıxır. Sonra 142-də baxırıq. 142-də şundan istifadə olunubdu. Şundan sonra B-dən istifadə etməlisiniz. Siz can'la cümlə başlamaz. Baxırıq ki, y-də var, getdi. Ə əgər şurdan istifadə olunursa had to-nun yeri yoxdur, alınış çıxırsız had to-ya görə would be getdi, will be getdi, qalır burda 142-yə D variantı. Sonra 143-də will-dən istifadə olunur, will have də dursa, deməli will have been spread şəklində olmalıdır. Səmlə cümlə başlamağa gəldik. Will have been had been olmaz, have been olmaz, birnə qalır bir də nə D variantı doğru will have been işarəni Sonra 144-də baxırıq. Will have done varsa, will have been done olacaq. Deməli, the workers-dan cümlə başlamaz. All the workers, all the workers, work. ahan. Baxırsınız ki, will have been dedim. Will have been. O da ancaq E variantıdır. <coughs> Sonra 145-ə baxırsız. Yenə will have been də olmalıdır. Will be old, will have been, will be getdi, have olubmu? Future, will niyə keçmişə salmışıq? Billlər yoxdur deyə qalır burada 145-də də variantı. Sonra 146-ya baxırsınız. Will have made-dən istifadə olunubdur. Has olmaz, had olmaz, would olmaz. Biz burada will have been-dən istifadə eləməyə, o da B variantı qalır. Sonra 147-də will have, yenə will have been olmalı çünki bu tipli zamanlarda biz ana məchul olma bilə bilən vəziyyətə gətiririk. Will have been, has been getdi, will be getdi, would ni olmalıdı, halbin getdi. Qalır bir də N variantı. Sonra 148-də will have been olmalıdı yenə. The with ilə cümlə başlamaz yerə gedir. Will have been bir yana qalır burada bir həbr olan c variantıdır. <coughs> Sonra 149-a baxırıq. Yenə will have been closest şəklində olmalıdır. O da olacaq D variantı ən doğrusudur. Sonra 150-də baxırsız ki, everyone was listening. Deməli was been listened olmalıdı. Baxırsız is olmaz. Was saxladım, was been yoxdur, getdim hasmin olmaz. Cümlə evrobanla başlamaz. Ona görə qalır B variantı. Yəni məlum növbə mütidası, nəçil növbə mütidası ola bilməz. Sonra was klinik varsa uşaqlar yenə was been klinik şəklində olacaq. Was getdi, is dəyişib. Bu da olmaz, has olmaz, qalır C variantı. Sonra gözəlliyə 152 baxırsınız. 152-ci sualda Agozedic varsa was been rest şəklində olmalıdır is been getdi wası getdi was been saxlayırsız has been getdi Professor onun cümlə başlamaz qalan görə D variantı Sonra 153-ə baxırsınız. Were making special preparation, were making, were been ya da was been, made, made şəklində olmalıdı. Saxlıyıram buranı. Bu olmaz. Getdi, been-i yoxdur. Are olmaz. Zamanımız keçmişdədir. Have olmaz. Verb-i main saxlayırıq. Qalırıq A ilə yarəsində cümlə organizerlə başlayırdı. Organizerlə başlamaz. Qalır 153 A variantı. <coughs> Sonra 154-cü suala baxırıq. 154-cü sualda was was drink varsa uşaqlar was been verb in e, whatdə olacaq. Are olmaz, indiki zamandır. Bini yoxdur, getdi B variantında. C-ni saxlayırsız, hav olmaz. Y-ni saxlayırsız. Tamam, cümlə başlamaz deyə y-ni də silirik daha sonra qalır C variantı. Sonra 155-də baxırsız ki, was still cooking. Yenə was been cooks şəklində olacaq. Still təbii ki öz yerində qalacaq. Has olmaz, is olmaz. Was-ın bini yoxdur. <coughs> Deməli y ilə arasında qalırsız. Xoşbəxtən cümlə Verilib baxırıq. Dinner, dinner was been cooked when the guest came. Uh, dinner was still being cooked. Bingo mənalıdır. Burada B var deyə qalır 155-də A variantı. 156-da is fillings-cə is been ya da are been fəz şəklində olacaq. Is fed olmaz, bini yoxdur. Voz zaman dəyiş. Bax izlə verib, has olmaz, was olmaz, qalır E variantı. Sura 157-yə Bax, baxırıq. Wasing-dən istifadə olunubdur ar olmaz, have olmaz, verbing şəklində olmalıdır. Verbing sanki şəklində, sanki şəklində verb-in yoxdu getdi. Cümlə feymizdən başlayır deyə feymizdən başlaya bilməz, on görə 157-yə C variantı. Sonra 158-ə baxırıq. 158-də word selling var uşaqlar. Yenə buzz və bin sold şəklində olmalıdır. Baxıram ki, verbing sold saxlayıram ə are been olmaz. Bunun bini yoxdur. Have də yeri yoxdur. Baxırsız cümlənin strukturuna. Burda zaman varsa uşaqlar avtomatik by zaman olmalıdı. Onlar tərəfindən onura variantı qalır. Sonra 159-da are usingdən istifadə olunub. Are been use şəklində olmalıdı. Baxırıq ki, arda bin yoxdur, verb-in yeri yoxdur. Bunu saxlayırsız, word olmaz, have been olmaz. Qalırcı variantı. Sonra 160-a baxırıq. Has been bold, has been bold şəklində olacaq has been zamanı dəhşə bilməsiniz, getdi. has been qalır. Burda has been, burada qalır. Yoxdur heç nə yeni çıxarçasınız. Deməli, has been belə şəkildə olmalıdır. Baxırsız, some one varsa aşağıla cümlə some one-dan başlamaz. Söhbət bizim evin yaxınlığında, ardıcılığı pozmamalısınız. Aşağıla bizim evin yaxınlığındakı torpaq kimsə tərəfindən <coughs> alınlıq. Ona görə 160-a variantı qalır. C variantını bizim ev kimsə tərəfindən alıb olmaz. Bizim evalımı bizəm ev yaxınlıq ki, Landnex alıbdı. Land yani. Da dost bax. 161-ə baxırıq. Eee, draw kəsmiş zamandır. Deməli, vozodan istifadə oluncuq izi silirik, izi silirik. Pozdro, pozdro, pozdro. Nitub bu ilə cümlə başlamaz, başlamayır, amma biz yenə də ehtiyatlı olmalıyıq. Çubuğla çəkilən qumdakı dairədən söhbət gedir. Yəni ardıcılığa baxmalısınız. Ona görə də E variantı olacaq. Digərlərində baxın, ə, yazır ki, ə, çubuq ki balaca olan tərəfindən qumda dairə çək, çəkdi, olmur. Çubuq çəkilibdi. Buna görə orda, yəni qumda çəkilibdi circle özü çəkilib, çubuqla çəkilib, çubuq çəkilməyib, çubuq şəkli olmayıb. Çubuq vasitəsilə dairənin şəkli olur. Burada çubuq şəkli deyir, olmaz. Cə ona görə çıxdıq. A variantında da, yəni çubuq çəkilib olmaz. Çəkilən circle-dur. Yəni avtomatik perdan sonra gələn tamamlımız circle-dur, ikisitik deyil. Sonra 63-ə baxaq. Son iki sualımız qaldı. Ə deməli baxıram ki has invited-dan istifadə olub, has been şəklində də have hə been şəklində olacaq. Hadibin ömr boyu olmaz, səhvdir. Hadibinləri sildik. Söhbət Nick-dən gedir deyə, Ali variantı gedir, Nick-in dostlarına, onun dostları çünki dəyir, Nick-in dostlarına danışacaq ya B-yə dedi. Uh to his daughter wedding party, to the wedding party by his friends. Onun dostları tərəfindən cümlə belə gedir ki, Nik dəvət etdi dostlarını baş, ə, oğul qızının ə, toyuna. Amma burada toy nədir? Dostları tərəfindən. Deməli D variantında tərcümə səhvdir, var, qalır B variantı. Nikin dostları dəvət edildi onun qızlan toyuna. Sonra gəlsə baxırıq, name verb made search for formash. Ki okay, made var uşaqlar keçmiş zamandadır. Avtomatik baxırıq ki, wouldntan bir ahac olmaz, hasn't been yeri yoxdur was made, was made. Mhm, cümləmizi inkar etdiyini yaddan çıxartmır. Amma baxırıq ki, 63də 160 A, 160də A və ya təsiri getdi. C ilə də dostlar C də çıxmışıq. Deməli D ilə yarasına qalırsınız. Və baxın, burada ə informasiyadır ki, tədqiqat, internetdə statistikası, yəni heç bir tərəfindən tədqiqat edilməyib, tədqiq edilməyib. Bu deməkdir ki, informasiyanın searchi, statistikası üzrəmdə kimdə tərəfindən internet tədqiqat edilməyib. Statistik informasiya göstərir onsuz internet. Burda statistikdə tədqiqat, informasiya üçün tədqiqat, internetdə tədqiqat edilməyib. Baxırsınız ki, burda aşağılar Nə bədə var? Burda sadəcə eyni bədə olsa doğrudur. Bir cümlə inkar olması deyə qalır y e variantı. Bunla da təsrif voice bölməsi, bölməsində məcəl olma verməsinin 163 sualının izahına tam tanış olduq.